Salam, hər vaxtınız xeyir olsun. Yenidən sizinlə görüşə bilmişik. Dünyada baş verən ən maraqlı səhiyyə xəbərləri ilə qarşınızdayıq. Hoş gördük, dəyərli izləyicilər, mən də sizi salamlayıram və keçid alıram xəbərlərimizə. 2019-cu ildə dünyada hipertaniyadan əziyyət çəkən insanların sayı 1990-cı illə müqayisədə 2 dəfə artıb və bu rəqəm artmaqda davam edir. Beynəlxalq Tədqiqatçılar Qrupu 184 ölkədə hipertansiyonun yayılması ilə bağlı 1201 geniş tədqiqatın məlumatlarına nəzərdən keçirib. Alimlər müxtəlif ölkələrdə xəstəliyin yayılmasını və Ehtiyac duyduqları müalicəni alan insanların nisbətini hesablamaq üçün riyazi modelləşdirmədən istifadə ediblər. Alimlər müəyyən ediblər ki, dünyada hipertaniyadan əziyyət çəkən insanların sayı 1990-cı illə müqayisədə 2019-cu ilə qədər 2 dəfə artıb. Hipertaniyadan 626 milyon qadın və 652 milyon kişi əziyyət çəkir. Bu artım əsasən əhalinin artımın və yaşlı insanların sayının artması hesabına baş verib. Hər ni zamanda 30-79 yaşlı insanlar arasında hipertaniya xəstələrinin nisbəti çox dəyişmir və onlar təxminən 1/3-i olaraq qalırlar. Eyni zamanda dünyada xəstələrin paylanması dəyişib. Zəngin ölkələrdə azalıb aşağı və orta gəlirli ölkələrdə isə artıb və ya dəyişməz qalıb. Ən çox hipertaniyə xəstələri Kanada və Perudadadır. Yusəqan təzyiqi olan kişilərin ən çox sayı Arjantinə və Tacikistanda, qadınlar arasında isə Paraqvay və Tuvaludadır. Eyni zamanda dünyada Britaniyadan əziyyət çəkən insanların təxminən yarısı öz xəstəlikləri haqqında məlumatsızdır. Əksəriyyəti isə müalicə almır. Famililiyə növbəti xəbərimizlə genetiklər araşdırıblar ki, miqrenlə qanda şəkərin birbiri ilə əlaqəsi var. Baş ağrıları ilə qanda şəkərin səviyyəsi arasındakı əlaqə genetik mühitin təsirinin böyük olduğunu göstərib. Əvvəllər bu hadisələr arasında genetik əlaqə öyrənilməmişdi. Queensland Texnologiya Universitetinin genetikləri bir çox əlamətlər üçün ümumi olan genetik variantların və genlərin mövcudluğunu təsdiqləyiblər. Alimlərin fikrincə, insulin və qan şəkəri səviyyələri miqren və baş ağrıları ilə genetik əlaqəyə malikdir. Tədqiqatçılar için proinsulin adlı hormonun baş ağrılarından qorunmağa kömək edə biləcəyi qənaətinə gəliblər. Xəbərlərimiz davam edir. Həkim İmonol Qlüdmelaqovçarova müsahibəsində bildirib ki, pəhriz saxlamaq çox mənfi nəticələrə gətirir. Qadın orqanizmində reproduktiv funksiyaya nəzarət hormonlarına məxsusdur. Bədən ehtiyac duyduğu vitaminlərin və mineralların əksəriyyəti məhv olduqda hormonal ə, fon əziyyət çəkir. Ciddi pəhrizlə daha tez araxlamaq sağlamlığa zərərdir. Bu zaman dəri öz elastikliyini itirir, ministural pozğunluqlar yaranır və sonsuzluq riski çoxalır. Həftələrlə aclıq hormonlarının balansını dəyişir, nəticədə siz piyləməyə qarşı mübarizədə əksinə daha çox piylənəcəksiniz. Ona görə pəhriz zamanı sağlamlıq önəm daşıyır, deyə həkim belə bildirib. Bəli, təşəkkür edirəm. Günay davam edirik. Növbəti xəbərimizlə qaraciyərdə problemlər orqanismdə fəsaddlara səbəb olur. Siroz yağlı qaraciyər xəstəliyinin ən ağır mərhələsidir. Adətən orqanın uzun illər davam edən iltihabı nəticəsində baş verir. Onun vəsiətində qaraciyər çapıqlı, qabarıq və qırışlı olur. Çapıq toxuması zamanla daha çox sağlam orqan toxumasını əvəz edərək qaraciyərin düzgün işləməsinə mane olur. Nihayət o qədər geniş ola bilər ki, qaraciyər fəaliyyətini dayandırır və nəticədə qaraciyər çatışmazlığı baş verir. Dişətni qanaması da siroz əlaməti ola bilər. İlkin mərhələdə bunu anlamaq çətin olur. Böyük Britaniya səhiyyə xidmətinin məlumatına görə, qara ciyər sirozunun əlamətləri dişlətdən qanaması və bədəndə izah olunmayan göyərmələr ola bilər. Bədəndə yüngül toquşmalardan çox böyük və tünd qançırlar da yarana bilər. Siroz asan qanaxmaya səbəb olur və onun mümkün əlamətlərindən biri dişlətdən qanaxmasıdır. Bu da daha tez-tez burun qanaması və və ya qançırlara gətirib çıxarır. Xəbərlərimiz davam edir. Dünya okeanlarına atılan plastik tullantıların sayı 2005-ci ildən bu yana rekord həddə çatıb. Mütəxəssislər deyir ki, 2040-cı ilə qədər bu təhlükənin 3 dəfə artacağı gözlənilir. Plastik çirkliyməni azaltmaq üçün kampaniya aparan Birləşmiş Ştatların Five Grace institutunun apardığı araşdırmanın nəticələri okeanların getdikcə daha çox plastik zibilliyə çevrildiyini ortaya çıxarıb. Açıqlanan məlumata görə 2019-cu ilə qədər okeanlarda 171 trilyondan çox plastik tullantı olub. Təqribət zamanı 1979-2019-cu illəri əhatə edən 6 əsas dəniz bölgəsindəki 11777 okean stansiyasından plastik çirklənmə məlumatları təhlil olunub. Araşdırmaçı Markus Eriksen bildirib ki, bu miniliklərdən bəiri qlobal okeanda mikroplastiklərdə həyəcan verici eksponensial artım tendensiyası müşahidə edilib. Bununla əlaqədar olaraq qlobal səviyyədə mütləq şəkildə işlər görülməlidir. Təşəkkür edirik Günay məlumat üçün. Belə hörmətli tamaşaçılar, bu da sizə çatdıracağımız sonuncu xəbər idi. Yenidən görüşmək ümidi ilə sağlaşırıq. Sağamat qalın, özünüzü qoruyun. Hələlik.